Bakıda və Abşeron yarımadasında iyulun 22-si və 24-də şimal-qərb küləyinin saniyədə 15-18 metr, 24-də yarımadanın bəzi yerlərində arabir saniyədə 20-25 metrədək güclənəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Azərbaycanın rayonlarında iyulun 21-i və 24-də əsasən gündüz saatlarında bəzi şimal və qərb rayonlarında arabir yağış yağacağı gözlənilir. Yağışın qısa müddətli leysan xarakterli olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Şərq küləyi bəzi yerlərdə arabir saniyədə 18-23 metrədək güclənəcək. Çaylarda sululuğun artacağı, bəzi dağ çaylarından qısa müddətli daşqın və sel keçəcəyi gözlənilir.